Gəncədə toyda qohumlar arasında yaranan mübahisə qanla nəticələnib. Oynamaq üstündə düşən davada 3 nəfər bıçaqlanıb. Hadisə Gəncədə Atabəylər prospektində yerləşən şadlıq saraylarından birində qeydə alınıb. Bir neçə dəfə musiqi sifarişi icra olunmayan İmişli rayon sakini Rüfət Həsənzadə ilə Samux rayon sakini Namiq Məmmədov arasında düşən mübahisə zamanı tərəflər bıçağa əl atıb. Bıçaqlayan və bıçaqlananlar qohumdurlar. Müştərimiz dünən təxminən 22 radələrində oynamaq üstündə münaqişə düşdü və solda çıxıb öz qohumlarından dalaşıblar. Biz də təbii şadlıq sarayı olaraq polis mühafizə xidmətinə, sonra həkimlərə xəbər verdik, zəng elədik, gəldilər. Tibbi yardım göstərildi və polis mühafizə xidmətdə vuran şəxsi yaxaladı. Hal-hazırda da tədbir görülür. Hadisə zamanı dalaşanları ayırmaq istəyən Rüfət Həsənzadənin bacısı Rəna İslamlı və onun həyat yoldaşı Şəfayət İslamlı və Namiq Məmmədov bıçaq xəsarəti alıblar. Qardaşım sınav içində döyürdülər qardaşımı. O da özüm müdafiə olmaq tərəfdir. Mən də arıya Yaxınlıqdakıların köməyi ilə dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilən yaralılara tibbi yardım göstərilib. Hazırda onların vəziyyətləri qənaət bəxşdir. Dünən bizə 20 radələrdə xəstə daxil oldu. İslamlı Rəna Rasəf qızı 1989-cu təvəllüd döş qəfəsinin sol tərəfində daxil keçən yaralanmasına görə təxirə salınmaz əməliyyat aparılıbdır. Torakotomi ağciyər yarasının tikilməsi. Hal-hazırda xəstənin vəziyyəti stabildir, orta ağırdır. Müvafiq müalicə aparılır. O biri digər xəstə onlarla var. Acil olubdu, 3 nəfərdir. Biri acilə gəldi, sol qolunda kəsilmiş yara var, tikilibdir. O bir xəstə aparatda beynəlxalq xəstəxanasında orada əməliyyat olunubdu. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, faktla bağlı Gəncə şəhər baş polis idarəsində cinayət işi açılıb, hadisəni törətməkdə şübhəli bilinən Rüfət Həsənzadə saxlanılıb. Hadisə ilə bağlı istintaq tədbirləri davam etdirilir.